Dövlət tərəfindən az təminatlı ailələrin sosial müdafiəsinin gücləndirilməsi ilə yanaşı onların aktiv əməyə cəlb edilməsinə, məşğulluğun təmin olunmasına xüsusi diqqət verilir. Özünə məşğulluq proqramına cəlb edilən işsiz və iş axtaranlar sırasında əlilliyi olanlara az təminatlı, çoxuşaqlı, şəhid, məcburi köçkün, ünvanlı dövlət sosial yardım alan ailələrin üzvlərinə, penitensiar müəssisələrdə cəza çəkməkdə azad olunanlara və digər həssas qruplara üstünlük verilir. Xaçmaz rayon məşğulluq idarəsinə müraciət elədim. Məni tez bir zamanda 2 malla təmin etdilər. Onları saxlayıram. Biri balalayıb, biri də balalanmalıdır. İşsizliyə görə müraciət elədik bu layihəyə. Qoşulduq layihədən də təmin olundu, 2 dənə heyvan verildi. Bala versin, artırıb özüm üçün biznes qurub, öz ailəmi, uşağımı dolandırmaq fikrinə. Bu il 12 min ailə özünə məşğulluq proqramına cəlb ediləcək. Bunun üçün işsizlikdən sığorta fondundan 70 milyon manat ayrılıb. Proqram çərçivəsində Heydər Əliyev fondunun Regional İnkişaf İctimai Birliyi tərəfindən 250 ailə üçün bağ salınacaq. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi banklarla da əməkdaşlıq həyata keçirir. Artıq proqram iştirakçılarına aktivlərin verilməsinə başlanılıb və bugünə kimi 50-yə yaxın ailə bu proqramdan yararlanıb. İlin sonuna kimi isə 1000 ailə bu layihə çərçivəsində proqrama qoşulacaq. BMT-nin inkişaf proqramı ilə birgə ölkənin 12 rayonunda, şəhər və rayonunda əlillər üçün inklüziv və layiqli iş yerlərinin yaradılması layihəsi həyata keçirilmişdir ki, bu layihə çərçivəsində də 500 nəfər şəxsə xidmət və istehsal sahəsi üzrə yekunda zəruri avadanlıqların alınıb verilməsi və onların öz fəaliyyətlərinə başlanılması nəzərdə tutulmuşdur. Bundan başqa Dünya Bankı ilə həyata keçirilən layihə çərçivəsində başlanan layihə ilə bu il 2000 ailənin özünə məşğulluğu təmin ediləcək. Məşğulluq mərkəzlərinə müraciət edən işsiz vətəndaşların öz bizneslərini yaradaraq artıq məşğul şəxslərə çevrilməsi, hətta nəinki onlar özləri məşğul şəxsə çevrilirlər, yekunda onlar öz bizneslərini genişləndirdikdən sonra özləri də əlavə işçi qüvvəsini cəlb edirlər və ölkədəki işsizlik səviyyəsini aradan qaldırmasına da öz töhfələrini vermiş olurlar. Qeyd edək ki, ötən il özünə məşğulluq proqramına 10.352 nəfər cəlb edilib. Kərəm Ələsgərov, Rahil Bəhluzadə, Fidan Cəfərova, ATV Xəbər.